Herkesin ürəyində yeni çapıq yarası. Herkesin içi boşdur, qapqaranlıq vahimə. Bu yolun sonu yoxdur, çəkər gözün qarası. Kimə dərs söyləyəsən, duman içində kimə? Baş alıb gedən kimdir, hara çəkir ulduzun? Bəlkə də çoxdan sönüb, hələ gəlir işığa. Göylər də salamlayır tənhalığın yalnızın. Kövrək sevgilər dönüb, yenə məsum uşağa. Haradan hara düşər bu həsrətin yanğısı? Göylərə kül üfürən sənin baxışlarındır. Məhəbbətin boşluğu bir ananın ağısı. Dünyanı suya basan sevgi yağışlarındır. Pus düşüb məhəbbətin işsiz ormanlarına. Kimin kim olduğunu axı hardan biləsən? Ümidini bağlayıb sübhün dumanlarına. Üzü sabaha doğru sevgilərə güləsən. Günəş qürub edirmi, yoxsa yenidən doğur? Məhəbbət səmasının eşqə dönər qibləsi. Varlığını bişirib, yandırıb haqqa yoğur. Gəl, üzü məhəbbətə. Ey Allahın bəndəsi.